Bakının erməni bolşevik işğalından azad edilməsindən 96 il ötür. Nuri Paşanın rəhbərlik etdiyi Qafqaz İslam Ordusu və Azərbaycan Korpusu 1918-ci il sentyabrın 15-də Bakıya daxil olaraq şəhəri erməni bolşevik işğalından azad edib. Hazırda Şəhidlər Xiyabanında həmin döyüşlərdə həlak olan türk əsgərlərinin xatirəsinə abidə ucalır. Nüşabə Fətullayeva xəbər verir. Bakının qurtuluşundan sonraki bütün həyatın Mürsəl Bakı Paşa adı ilə yaşadı. 15 sentyabr Bakının işğaldan azad olunduğu gündür. 96 il bundan əvvəl 1918-ci il sentyabrın 15-də Nuru Paşanın rəhbərliyi etdiyi Qafqaz İslam Ordusu və Azərbaycan Korpusu Bakıya daxil olaraq şəhəri erməni bolşevik işğalından azad edib. Bununla da Azərbaycanın müstəqilliyi təmin olunub. Tarixçi alim Cəmil Həsənli 15 sentyabr 1918-ci ilin Azərbaycan tarixində önəmindən danışır. Cümhuriyyət elan edilsə də onun mərkəzi şəhəri, tək beyin mərkəzi deyil, iqtisadiyyat mərkəzi, mədəniyyət mərkəzi Bakı yadellilərin əlində idi. Və o dövrün dili ilə desək, Bakısız Azərbaycan başsız bir bədən kimi idi. Ona görə də Azərbaycanın bu baş kəndinin azad edilməsi uğrunda 1918-ci ilin iyun ayından etibarən bir ölüm dirim çabası. Təkcə Bakıdan azadlığı uğrunda keçirilən hərbi əməliyyatlarda mindən çox türk əsgəri həlak olub. Bakıdakı Şəhidlər Xiyabanında məhz həmin türk əsgərlərinin xatirəsinə abidə ucaldılıb. Milli Şur üzvləri 14 sentyabrda türk əsgər abidəsini ziyarət ediblər. Bu abidə yalnız burada candan keçmiş 1130 nəfər türk əsgər və subaylarının şərəfinə qoyulmuş abidədir. Bu abidə Azərbaycan qardaşlığının abidəsi və mən ürəkdən sizin hamınızı Bakının azad olunması münasibəti ilə bir daha təbrik edirəm və deyirəm ki, yaşasın Azərbaycan-Türkiyə qardaşlığı. 1918-ci ilin mayında Azərbaycan müstəqilliyini elan eləmişdi. Amma ölkə ərazisinin bir hissəsi, Bakı və ətraf rayonlar erməni bolşevik işğal altındaydı. Məhz Azərbaycanın ərazi bütövlüyünü təmin etmək məqsədi ilə Osmanlı Türkiyəsi Nuri Paşanın komandanlığı ilə hərbi qüvvələrini Azərbaycana göndərib. İyunun 21-dən Azərbaycanın müstəqilliyi uğrunda mübarizə başlanıb. Göyçay, Qara Məryəm, Şamaxı və Bakıda döyüşlər olub. Nəhayət, sentyabrın 15-də türklər qarşısına qoyduğu missiyanı uğurla başa vurub. Bakı erməni bolşevik işğalından azad olunub.